Hamıya salam dostlar, yeni bir video ile karşınızdayız. Bugünkü videomuzda gördüğünüz gibi atamla birlikte biz çereşinə ağacının yanında biz çereşinə yiyecek ve bunu sizlere göstereceğiz. İzləyiniz bəy, ne demek istəyirsiniz? Ben de salamlayıram hamını. Sen dediğin sözlere de katılırım. Çereşinə gilas yiyecek, ağ gilas. Görək, tadı nə tərdi? Gördüğünüz gibi bunu yaxından çekin. Çereş nədir? Gilasdır. Tadı da çok güzel. Çok kaşardır. Anladım. Laf kaşardır. Səbiyyətin qoynunda təmiz hava. Dağlar var. Orijinal çereşinə. Простой черешня. Индиса. И черный. Gördüğünüz gibi biz burada hem de adrenalin, belə deyək adrenalin yaşayırıq. Bu ise kırmızı. Kırmızı gilastı. Bal kimidir be? Baldı bal. Adamla ləzzət eləyir. Dəymir, ona görə tut. Dəymir deyəsən. Əzizlər, çereş qırmızı dəymir bələli. Keçdik ağa. Qırmızıdan keçdik ağa. Qırmızı adamı təzim etsin. Gözəl təbiətdir, sərin hava, yerimiz rahat. Kamera çəkən qardaş, istəyirsən bir dənə zəhmət olmasa bu təbiətdə. Gördüyü üstünü çok gözaldı. Bir yana kaydı. Hava da yaxşı, sərindir. Dəvət edirik sizə tamamlıqda, gəlin indi. Bəli. Buranı yesin dəvət eləyək. Qalağı eləyir çereşinəni. Məmməd. Ay Məmməd. Gəl bir dənə ürək sözləri ucu. Sənin zəhmətindir. Sən yetişdirmişsən. Əziyyət çəkmişsən. Əziz tamaşaçılar, gördüyünüz kimi burada bir çereşinədən, yəni belə deyək ki, bir sapdan iki çereşinə əmələ gəlib. Bunu indi mən yiyəcəm. Sən əlməyəsin, sən əlməyəsin. Nə ola? Bunu yiyəcəm. Mən də bunu yiyəcəm. Yaxşı, əziz izləyicilər, məncə sağollaşaq. Sağ olun, salamat qalın. Kanala abunə olub videonu izləməyi unutmayın. Sağ olun. Videonu da izləyəcəm. Fərid müəllim, buyur Fərid müəllim sizdəyiz. Mən də özüm ürək sözlərim o ki, əziz tamaşaçılar, belə videoların davamını istəyirsinizsə və videonu bəyənirsinizsə, bəyənməyi və kanala abunə olmağı yaddan çıxarmayın. Nə qədər çox komment yazsanız, bizim üçün o qədər sizin fikirlərinizi bilmək olar və sizin fikirlərinizə görə biz də videolarımızı o yöndə edərik, belə deyək. Sağ olun, salamat qalın. Sözlərinizi yazmağı unutmayın. Rəylərinizi.